Salam balaca dostlar. Budur Tiko. İlk dəfə bir toyuq məhəlləsinə köçəcək. Əminəm ki, hamı Tiko'nu çox sevəcək. Çünki Tiko çox dostcanlıdır və heç kimi incitmək istəmir. Həm də toyuqlarla arası yaxşıdır. Digər tülkülərə heç bənzəmir. Tiko yeni evini və məhəlləsini çox sevdi. Amma deyəsən, yeni qonşuları onunla eyni fikirdə deyildi. Toyuq məhəlləsində tülkü bu ağla sığan deyil. Çünki tülkülər toyuqlar üçün təhlükəlidir. Tiko anladı ki, toyuqlar onu istəmir. Amma əslində onu tanısalar çox sevəcəklər. Ona görə də Tiko hərəkətə keçdi və ən yaxın qonşusuna qonaq getməyə qərar verdi. Qapının zənginə bastı və bir az gözlədi. Qapını açan olmadı. Amma evdə qəribə səslər gəlirdi. Tiko pəncərəni tıqqıldatmaq üçün başını uzatdı. Bu nədir? Tiko qışqırmağa başladı. Kömək edin! Kömək edin! Toyuqları bişirirlər! Məhəllə birdən qarışdı. Digər toyuqlar dostlarına kömək etmək əvəzinə təəccüblü şəkildə bir-birinə baxırdılar. Nəsə qəribəlik var? Niyə belə baxırlar? Tiko düşündü. Ay, sən demə, toyuqları heç kim bişirmir. Sadəcə olaraq yeni hamam vanına salıblar və isti suyun dadını çıxarırlar. Ta ki, bir tülkü onların evinə baxana qədər. Bəli, Tiko hələ də əl çəkmirdi. Ağlına əla fikir gəldi. Toyuqlar qarğıdalı tarlasına gələn quşlardan şikayətçi idilər. İndi gedib qorxuluq olaram və bütün quşları uzaqlaşdıraram, deyə düşündü. Bu dəfə işə yaramalı idi. Qorxuluq formasında bütün gün gözlədi, günəşin altında. O anda qarğıdalı tarlasına gələn toyuqlar göründü. Tiko həyəcanlandı. Özünü onlara göstərməli idi. Toyuqlar yanına gələn kimi hərəkətə keçdi. Tikonu görən toyuqlar qışqırmağa başladı. O qədər çox qorxdular ki, hamısı birdən yumurtlayıb qaçdılar. Tiko bu dəfə də başqa yol yoxladı. Özünü bağışlatmaq üçün məhəllənin bütün toyuqlarını yeməyə dəvət etdi. Əlbəttə ki, Tiko çox həyəcanlı idi. Çox əziyyətlə çoxlu soxulcan tutmuşdu. Bilirdi ki, toyuqlar soxulcan yeməyi çox sevirlər. Doya-doya yeyin, dedi Tiko. Sonra təşəkkür edərsiniz. Bütün bu soxulcanları tutmaq üçün çox əziyyət çəkdim. Toyuqlardan biri elə ağzını açırdı ki, birdən aləm dəydi bir-birinə. Bir ilan səsi gəldi. Toyuqlar qaçmağa başladı və yenə Tiko heç nə anlamadı. Gələn qonşu məhəllənin ən təhlükəli ilanıymış. Balalarını axtarıb, tapa bilməyib. Elə axtarmaqdan imtina edirmiş ki, balalarını toyuqlara yemək üçün verildiyini eşidib dəhliyə dönüb. O tülküyə necə olsa da gününü göstərəcəm. Məhəllə yenə qarışdı. Tiko bu dəfə də bacara bilmədi. Hələ bir ilana da vəziyyəti başa salmalı oldu. İlan əsəbiydi. Lakin sonra onun əsəbi keçdi. Amma çox incimişdi. Necə ola bilər ki, mənim balalarımı soxulcanlara bənzətsin? Soxulcanlarla səhv salsın. Necə etsə də alınmırdı. Artıq Tiko da yoruldu. Bəl çəkdi.
Neyi var neyi yoxdursa hamısını hazırladı. Onsuz da Toğuk məhəlləsində Tülkünün nə işi var? Çamadanını da götürüb buradan getməli idi. Elə evdən çıxırdı ki, qarşısında ana və atasını gördü. Əvvəl biraz təəccübləndi. Sonra anasını qucaqladı. Anası da Tiko üçün çox darıxmışdı. Bu nə çamadandır, oğlum? Harasa gedirsən? Yoxsa köçürsən? Bəs deyirdin, bu məhəlləni çox sevirsən. Tiko anasına olanların hamısını danışdı. Anası gülümsəyərək cavab verdi. Tiko, onsuz onlar təkcə sənə yox, bütün tülkülərə qarşı məsafəlidir. Əlbəttə onlar da başa düşəcəklər ki, hər tülkü bir tülkü deyil. Səni də olduğun kimi sevəcəklər. O vaxt oradan keçən çilli bir fərə olan bitəni eşitdi. Deməli, buna görəymiş, dedi. Qaça-qaça gedib bütün olanları digər toyuqlara da danışdı. Tikonun gedəcəyini dedi. Bütün toyuqlar Tikonun ətrafına toplaşdı. Deməli, gedirsən? Bəs geri qayıtmayacaqsan? Toyuqlardan biri dedi. Biz şanslı yumurta qrupu qurmuşuq və orada bir nəfər əksikdir. İstəsən, o sən ola bilərsən, dedi digər toyuq. Və hamısının üzündə böyük gülümsəmə yarandı. Sağ olun, balalar. Növbəti çizgi filmində görüşərik.